Herkese selam. Bu videomuzda sizlere her zaman olduğu gibi internetten pul kazanabileceğiniz yeni bir sayt göstereceğim. Biz bu sayt vasıtasıyla pul kazanıp birbaşa bank hesabımıza ödeme alabiliriz. Yani saytın dahilinde olan məlumat budur. Buradan pul kazandıktan sonra birbaşa hem bank hesabımıza hem de ki buradan pulları dolar kimi de çıxarmaq olar. Yani her hansısa bir borsaya veya her hansısa bir elektron hesaba dolar kimi de çıxartmaq olur pulu. Saytın yarandığı yeni idi. Haradasa 10 gün, 15 gün belə müddət yaranıbdı. Və son vaxtda Telegramda və yaxud Instagramda mənə yazırdınız ki, yəni falan sayt çıxıbdı təzə, yəni bir çox insan paylaşır, bax görə ödəniş eləyir yoxsa yox. Yəni və yaxud buradan pul qazanmağı başa düşmürdünüz. Çünki saytın özünə mən baxdım, biraz qəribə bir saytdır. Yəni düzdür, pul qazandırır. Yəni pulumuz da ödəyir. Amma saytdan pul qazanmağın sistemi biraz qəribədir. Yəni mən özüm də 1 saat vaxtımı ayırdım bunu başa düşmək üçün. İndi gəlin saytımıza keçid edək. Yəni mən buradakı pul qazanma metodlarını və yaxud pulu qazandıqdan sonra buradan çıxartmağı göstərim sizə. Yəni düzdür, sayt biraz qəribədir, amma yəni başa düşə bilsəz pul qazana bilərsiniz. Saytımızın adı Nebula Shopping'dir. Yəni buradan pul qazanıb həm çıxartmaq olar. İndi dedim ki, bank hesabını ödəməli, yəni saytda olan məlumat budur. İndi burada sizinlə bərabər baxarıq görək, bəs yaxşı Azərbaycan banklarına ödəməliyir yoxsa yox. Yəni çünki buradan bəzən bizim banklara ödəniş olmur. Və buradan qazandığımız pulları belə deyim sizə, alış-veriş kimdə çıxarda bilərik. Deyək ki, buradan biz bir miqdar pul qazanmışıq. Bu saytın Amazon'da deyəsən bir mağazası var. Amazon'da olan bütün malları sifariş edə bilərik burada. Məsələn, deyək ki, burada hər hansısa bir nə bilim robotdur, burada nə bilim şkafdır. Yəni bir çox mallar var, belə nə bilim, hətta motosiklet də var. Yəni bu sayt deyəsən Hindistanlılar yoxsa Pakistanlı, deyəsən Hindistan idi. Onlara məxsus bir saytdır. Yəni ona görə həm biraz qəribədir. Belə deyək, bu saytın dilini dəyişən zaman tərcüməsi biraz qəribə çıxır. Ona görə siz bunu tərcümə eləməyin məncə. Çünki ingilis dilinə belə tərcümə eliblər saytı. Yəni çox söz səhv veriblər. Yəni ona görə başa düşmək olmur. Dediyim ki, buradakı malları sifariş eləmək olar. Nə qədər ki burada bizim pulumuz var. Giriş eləyən zaman bizə təxminən 200 rupi bonus verir. Yəni rupidən bilinir ki elə bu Hindistanlıların saytıdır. Mən də özümə burada yeni bir hesab yaratdım. Yəni belə deyim, indi gəlin buradakı məlumatlara baxaq. Deməli burada ortada bir Nebula yazısı var və N logosu var. Ona mən klik edirəm. Yəni saytda olan əsas məntiq budur. Bizi yönləndirir reklama. Reklam neymiş? Bizi yönləndirir bir çarxa. Burada take orders deyirəm. Və bu çarxda bizim belə deyək, qarşımıza hər hansısa bir sifariş eləmək üçün. Məsələn, burada nə çıxdı bizə? Airphones çıxdı. Yəni bunları topluyuruq. Məsələn, deyək ki, bu Airphones-un dəyəri nə qədərdir? Yəni tutaq ki, burada ana səhifənin özündə 500-dür. Bizə də indi verdi Airpods-un elə bir 125 rupisini. Yenidən çarx fırladı, məncə başa düşəsiz. Deməli, burada baxın, bu nədir? Kitabdır, kartdır, dəftərdir bu. Dəftərdir deyəsən, aha, dəftərdir. Tutaq ki, bizə bu dəftərin 310 rupisini verdi. Yəni 310 burada yazıbdı. İndi bilmirəm daha son nə qədərdir. Bu dəftər də orada 1000-ədir. Yəni bunun hamısını tamamlayırıq. Yəni bu dəftərin çarxı 3 dəfə fırlatsaq, yəni 3 dəfə bu dəftərdən gəlsə məncə 20-ni tamamlamaq olar. Yəni bu dəftərin qiymətini tamamlayırıq və oradan həmin dəftəri sifariş eləyə bilərik. Yəni buradakı əsas məntiq budur. İndi burada baxım görüm bu nə dedi bizə. Aha. Yəni çarxı belə fırladırsınız. Yəni hər hansısa bir malın qiymətini topluyursunuz, daha sonra onu sifariş eləyə bilərsiniz. Amma təbii ki burada çarxın bir limiti var. Yəni gündəlik bizə 50 çevirmə haqqı verir. Yəni onları çoxaltmaq üçün bura yatırım eləyə bilərik. Amma yəni yatırım etməyə çox da məsləhət görmürəm. Çünki belə deyim, yəni təbii ki eləyə bilərsiniz, amma saytən biraz qəribədir. Yəni düzdür, pul qazandırır. Yəni sayta bir şey demirəm. Həm də yeni çıxıb deyə. Bir dənə sayt var idi, Simba. Türklər də elə onu demişdi. Mən də baxanda yəni ona oxşatdım. Həmin sayta oxşayır. Yəni eyni məntiq onda da var idi. O sayt təbii köhnədir. Yəni o bundan qat-qat yəni əvvəl çıxıbdı. Yəni onu mən görmüşdüm, amma o yatırımlı deyəsə onu tanıtmaq istəmədim. Yəni oradan yatırımsız pul qazana bilməyəsiz çoxdur. Ona görə həmin videonu çəkməmişdim sizə. Deməli bunları belə topluyursunuz. Yəni hansı malın, belə deyim, tam dəyərini yığa bilsəz, gəlib buradan sifariş eləyə bilərsiniz. Baxın, yenidən mən ana səhifəyə gəlim. Yəni buradan sifariş eləyə bilərsiniz həmin malın dəyərini. Və bura pul yatıraraq da, məsələn, burada VIP 1 var, VIP 2, 3, 4, 5, 6, 7-dən belə-belə şeylər var. Məsələn, bunların birini alsaz, deyək ki, burada view qaydalar deyək, yəni qaydalar görüntülə deyək. Yəni bunların hər birini tamamlayırsınız və sizə gündəlik, məsələn, çarx artıq 50 yox, verir 100 dənə məsələn və yaxud verir 250 dənə. Yəni burada hər gün sizə müxtəlif şanslar da verir. Belə deyim sizə, mən bu saytda nə qədər danışsam, yəni çox da başa düşmək olmur. Yəni çünki mənim özüm belə bunu gec başa düşmüşəm. Yəni onlarla internetdə məlumatlar oxudum. Bəlkə də yəni yarım saat Google-da bir məlumat var idi, onu oxumuşam. Amma yenə də başa düşmək olmur bu saytı. Yəni həm də bir neçə video var idi, onları da izlədim. Həm ingiliscə, həm türkcə. Yenə də yəni görürsən ki, sayt elə qəribədir ki, yəni heç kim tam başa düşə bilmir, yəni bu nə kimi işləyir. Amma Simba bundan daha belə deyək, asan idi. Arxa planda da mahnı gedilmiş. İnşallah yəni sizə tam səs gəlmirdi. Yəni çünki səsimin böləsi idi həmin mahnı. Deməli buradan çarx çevirməyi bildik. Yəni bu Nebula yazısına gəlirik. Burada çarxımızı çevirdik. Yəni bu heç bunu bildik.
Yəni burdakı məlumatları da oxuya bilərsiniz. Hətta gəlin siz özünüz də oxuyun. Yəni rəy bilməsinə bizə bildirin. Məsələn, burada bu məlumat deyirdi. Yəni ona görə bunu çevirməliyik və yaxud ona görə bunu almalıyıq. Burada baxın, bir neçə tapşırıqlar da var. Ekranın sol alt tərəfində bir tapşırıq işarəsi var. Buna mən vurdum. Baxın, burada bizə məsələn, mən bunun 175-ini tamamlamışam. Yəni mənim sifariş verdiyim budur. Yəni deyir bunları sifariş verə bilərsən, amma yəni bilmirəm mən indi bunları ala bilirəm yoxsa yox. Çünki mən oxuduğum məlumata görə yəni məncə bunların tam qiymətini toplamalıyıq biz. Yəni o da bilmirəm. Çünki bax biz bu yuxarıdakının 175 rupisini toplamışıq. Amma yəni bunun dəyərini bilmirəm. Mən indi bunu sifariş edə bilərəm yoxsa yox. Yəni saytda onun məlumatını yazmayıbdır ki, sifariş edə bilirsən yoxsa yox. Yəni mən oxuduğum məlumata görə, yəni bir nəfər də özündən təxmin demişdi ki, yəni burdakı məsələn bunun tam qiymətini toplamalıyıq, daha sonra sifariş edə bilərik. Yəni bu cür də saytın istifadə qaydası. Mən bu saytın Telegram qrupu var. Telegram qrupudur və yaxud bu saytın admininin WhatsApp nömrəsidir. Həm də saytın elə bil ki, öz müştəri dəstəyidir. Bunların nömrəsini və yaxud qrupunu verərəm sizə. Yəni onlarla danışa bilərsiniz. Mən onların özündə yazdım. Mənə 5-6 dənə şəkil göndərdilər və yaxud 5-6 dənə belə deyək, informasiya göndərdilər. Həmin şəkilləri verirəm sizə. Yəni oradan pul çıxarmaq olur. Yəni pul çıxarmağa bir şey deyənmərəm. Tamamilə yəni pulumuzu ödəyir. Amma bəs yaxşı əsas məsələ yəni pul çıxarmaq üçün pulu qazanmaq lazımdır birincisi. İndi dedim ki, bunların nömrəsini də qoyuram. Lap istəsəz bunların özünə də yazıb, yəni mənim kimi məlumat ala bilərsiniz. Deməli, ekranın sağ alt tərəfinə gəldim. Burada baxın, müştəri dəstəyi var. Yəni buradan da bunlara danışa bilərsiniz mail yolu ilə. Amma yəni ən rahatı bunların WhatsApp-ını verəcəm sizə. Yəni onlara elə yaza bilərsiniz. İndi buradan pul çıxarmaq üçün, baxın, ekranın sağ alt tərəfində bir bölmə var. Yəni profilimizə keçirdim mən. Bizim adımızın qarşısında niyə belə qız işarəsi qoyublar? Yəni onda düzəllər yeyib yox. Deməli, bura referanslar sayəsində pul qazanmaq olur. Yəni, bura dostlarınızı dəvət edirsiniz. Məsələn, burada baxın, sizin bir kodunuz var. Bunu kopi deyib kopyalayırsınız. Və göndərsiniz dostunuz bura giriş eləyən zaman. Həm dostunuza 200 rupi bonus verir. 200 rupi təxmin edir, harasına bilin, 5 manat, 6 manat pul. Həm də ki, sizin özünüzə verir həmin bonusu. Yəni, referanslar sayəsində də pul qazanmaq olur. Daha sonra, baxın, buradan pulumuzu çıxarmaq üçün. Ana bölməyə gəlirəm mən. Cash out yazılır, yoxsa nə yazılır burada? Bir dəqiqə videonu dayandıraq, video yenidən başladı. Quick Cash yazıbdır. Bura mən klik etdim. Yəni withdraw kimi bölmədir bu da. Baxın, burada deyir ki, məlumatları doldurmalısan. Məsələn, bizim buradakı pul çıxarma kodumuz, deyək ki, mən bura məsələn yazıram 1 2 3 4. 1 2 3 və 4. Pul çıxarma üsulunu belə qoyuram burada. Yəni pul çıxarmaq üçün bizə bir kod lazımdır təbii ki. Və buradan pul çıxarmaq üçün məsələn dollar kimi çıxartmaq istəyirsiniz və yaxud yəni hansı üsul kimi çıxarmaq istəyirsiniz? Bura mən klik edirəm, bir dəqiqə açılsın. Məsələn, mən burada bank kartımı əlavə edə bilərəm. Baxın, burada yazır bank kart. İndi mən bura giriş edeyim. Baxım görüm Azərbaycan bankları var yoxsa yox. Burada bankımı seçirik. Baxın, burada bir sıra banklar var. İndi mən bunların arasında baxım görüm. Yəni bizə yaxın olan, heç olmasa Türk bankı, Azərbaycan bankı var yoxsa yox. Heç bunların arasında yəni bizə belə deyək, pul çıxara biləcəyimiz bir bank yoxdur. Yəni düzdür, bank kartını ödəmə eləyirik deyirlər, amma bunlar hamısı xarici banklardır. Yəni Amerikanın da bankları var. Nə bilim Pakistanın da belə deyək. Yəni ancaq Hindistana yaxın ölkələr buradan bank kartına ödəmə ala bilər. Yəni ona görə buradan məsələn çox deyirsiz ki, hə bu sayt bank kartımızı ödəmə eləyir. Yəni baxın görün buradan pul çıxarmaq olur yoxsa yox. Yəni baxdım. Buradan bank kartınız kimi pul çıxara bilmərsiniz. İkinci bir üsul kimi buradan birbaşa ikinci bir variant kimi buradan siz dollar kimi pul çıxarda bilərsiniz. Məsələn buradan MyUSDT deyirəm. Buna klik etdim. Yəni dollar kimi çıxarmağa. Burada baxın məncə kripto valyuta haqqında bir neçə məlumatınız varsa bunu bilirsiniz hamınız. TRC20 adresi var. Onu kopyalayıb qoyursunuz bura. Məsələn, Trustwallet-də olar və ya Transfer borsada, məsələn, KuCoin-ə mən gəldim. Və ya KuCoin olmasa belə Mexcə gəldim. Yəni fərqi yoxdur. Hər hansı bir borsa olur olsun. Deyək ki, burada mən gəlirəm. Dollar adresimi kopyalayıram. Ayarlanmadı bunda deyək. Deməli gəlirəm burada depozit edirəm, yəni yatırma və buradan dollar adresimi kopyalayıram. Gəlirəm bura Tether yazıram. Hə, USDT yazaq onda. Yazdım dollar. Daha sonra baxın TRC20-ni seçdim. Burada baxın biri var ERC20-yə, nə bilim burada sol var. TRC20-ni seçdim. Bir dəqiqə açılsın. TRC20-dir. Kopyala deyirəm bunu və gəlirəm sayta. Bunu yapışdırıram bura belə və salam. Yəni bunu qeyd edirəm və burada da mənim gəlirəm məsələn burada bir dənə ekran qeyd alıram. Yəni bilirlər ki mənim adresim budur. Ekran qeydini də gətirib yerləşdirirəm bura, yəni bu bölməyə. Çünki buradan bir də şəkil və video istəyir. Yerləşdirirsiniz bura və burada save information deyirsiniz və sizin bilgiləriniz burada qeyd olunur. Yəni daha sonra təbii ki buradan da pul çıxarmaq istəyən zaman bayaq göstərdiyim şifrəni yazmalısınız. Yəni pul çıxarma şifrəsi. Yəni düzdür pul çıxarmaq olur, amma yəni saytın özü çox qəribədir.
yəni pul qazandırma metodu olsun və yaxud yəni pul çıxarma üsulu olsun. Sadəcə yəni heç bu videonu çəkməzdim. Yəni mən Simbanı özü də tanıtmamışam sizə. Amma çox yazdı ki, nə bilim bu sayt var, nə bilim deyirlər ödəmə eləyir. Yəni xaricdən ödəmə olanlar çoxdur belə elə. Yəni nə bilim birbaşa bizim bank kartımızı ödəmə eləyir. Yəni ona görə bu videonu paylaşıram. Məncə yəni girib özünüz yoxlaya bilərsiniz bunu. Yəni belə deyim, baxın görün, əgər sizə rahat gəlirsə, hə, pul qazanın. Amma yəni mən tam başa düşə bilmədim. Yəni düzdür, pul qazanmaq olur amma. Yəni mən onun sübutlarını da qoyaram sizə internetdə tapdığım. Yəni həm də burdan sifarişlər də eləmək olur. Yəni sifarişlər də eləyə bilərsiniz. Məncə yəni hər kəsə faydalı olar burdakı yəni sifarişlər. Yəni düzdür, Amazon bizim ölkəmizdə işləmir. Yəni amma bizim özümüz burdan belə sifarişlər eləyə bilərik. Yəni bu saytın daxilində. Çünki bu saytın Amazonda da bir mağazası var. Dediyim kimi mən bu saytın adminlərinin WhatsApp nömrəsi olsun və ya Telegram qrupu olsun, Telegram adresləri olsun. Onların hər birini verirəm sizə. Əgər özünüz də istəsəz, yəni onların məlumatlarına gedib baxa bilərsiniz və yaxud onlarla bir sorğu-sual apara bilərsiniz. Ki məsələn mən bu saytdan bu bölmədən pul nətər qazanım və yaxud burdan pulumu çıxarmağın qaydasını mənə yenidən izah eləyin. Yəni hər kəs köməklik eləyirlər. Belə deyim, əgər nəsə bir sualınız yaranarsa yenidən, yəni videomuz haqqında, videonun rəy bölməsinə yazın və yaxud bizim Telegram qrupumuza qatılın, orada da verə bilərsiniz suallarınızı. Yəni, hər birinizə məmnuniyyətlə kömək olmağa çalışaram.